Bəli, məclisimiz gözəl ahəng üzrə davam olunur. Bir daha məclisin gözəl keçməsi, Əflatun müəllim. Hər kəs gözəl bilir ki, ansambl, müğənni, özümü demirəm mən, əlalxüsus qonaqlardan asılıdır. Toy sahibindən asılıdır, toyun yaxşı keçməsi. Ona görə də mən, İsrail müəllim, bir daha təşəkkürümü bildirirəm. Bu ünvana gələnlərə, deyib gülənlərə, yeyib içənlərə, təbrik söyləyənlərin hər birisinə deyirəm, yenə xoş gəlmişsiniz, qədəminiz mübarək olsun. Qürbət başdan başa gülə bürünsə, vətənin şaxtalı qışına çatmaz. Evləri olsa da qara mərmərdən, kasıf taxmamızın daşına çatmaz. Dahi Məmməd Araz yazırdı ki, vətən mənə oğul desə nə dərdim? Mamır olub qayasında bitərdim. Mamır olum, ancaq vətənin daşının üstə bitim, qayasında bitim. Mərhum mənim şair dostum Rasim Kərimli Dünya Mərdlər Dünyasında kitabını mənə bəxş eləyən zaman hər kəs bilir bu mahnını. Musiqisi bizim çox böyük sənətçimiz Əlbaba müəllimə aiddir. Dünya Mərdlər Dünyası, verənləri min yaşasın. Vətən, sənin torpağının qudrətinə qurban olum. Babəkinin kör oğlunun qeyrətinə qurban olum. Dəfinə var dənizində, həm dağında, həm düzündə. Azərbaycan nəyin yoxdur yerizində, sərvətinə qurban olum. Nurlu yolun haqqın yolu, bir sahilsiz çayın qolu, arzu dolu, istək dolu. Millətimə qurban olur. Raqif qardaşımın Riyazan şəhərini, Moskva şəhərindən bir sözündən desək, qürbət eldən təşrif buyurub gələn dostlarına bir alqış gəlsin, xahiş olunur. Qədəmlər mübarək olsun. Hörmətli Ramazan dostumuz, qədəminiz mübarək olsun. Vüqar dostumuz, Mahir dostumuz, Mətləb dostumuz, Teymur dostumuz, Habil dostumuz, İftixar dostumuz, adını çəkə bilmədiyimiz dostlarımızın hər birisi. Hamınıza nuş olsun, əhvalınız xoş olsun. Bu dostlar haqqında yazdığım birini de deyim, sonra onları dəvət eləyək. Bir arzum var dostlarıma həyatda. Bir arzum var dostlarıma həyatda, təmiz ad, sağlam can qismət olaydı. Kişidə etibar, bir də düz ilqar. Zənanda daima ismət olaydı. Analar saçların yolmayaydı kaş. Arxayar anaydı bacıya qardaş. Evladın toyunda uzadıb şabak. Atalar həmişə xoşbəxt olaydı. Həsrət də kənardan baxıb zövq ala. Şəraflar süzülə, badələr dola. Gözəl toy çalına, qıza, oğlana, nəviyə, nəticəyə, kötücəyə, yadıcıya oxuyub oynamaq sənət olaydı. Hamınızdan nuş olsun. Öpürəm sizləri, bütün dostları. Eşk olsun. Şuhmanlarla Əflatun müəllim. Dostlar eşk olsun. Meydana buyursunlar bir daha. Hamınızdan nuş olsun. Gəlin itirməyə dostlar, qardaş. Onsuz da çox azdır yaxşı dost, sirdaş. Eşk olsun. Gəlin itirməyə dostlar, qardaş. Onsuz da çox azdır yaxşı dost, sirdaş. Dostluq qalasından bir kərpiz, bir daş uçurub aparır hər saat, hər il. Bizim dost itirən vaxtımız deyil. Bizim dost itirən vaxtımız deyil. Eşk olsun sizlərə. Canını istəsə dosta qurban de, dərdinə şərik ol, ona dərman de. Dost sənə çor desə, sən ona can de.
insanı dost eder şirin söz şirin dil. Bizim dost filan vaktimiz değil, vaktimiz değil, vaktimiz değil. Ömrünüz hoş geçsin.